həkim və Xalidə xanım, Şikay xanım, hamısı. Avtobusuna belə gedim, Emir ana, Əzana. Olmayan qadınlar regionlarda əsgərlərlə görüşüb onlarla, mən çox təəssüf edirəm ki, o qalan əsgərlər bunu demirlər. Qalan əsgərlər bunu demək, yerləşdirir evlərlə, getmişik evlərlə, yığmışıq, toyların eləmişik, sünnətin eləmişik. Yəni ki, bunlar bilməsinlər ki, burada yiyəsizdirlər. Yəni, bu. İncidim, amma sınmadım. Niyə? Çünki Cümşüd Nuriyev elə bir məxluq deyir ki, onun sözündən... Onun özü yaxşı söz dedi. Dedi, mən ölüyəm. Ailəmdə də ölüyəm, cəmiyyətdə də ölüyəm. Doğru dedi. Yaxşıdır ki, o sözü deyibdir. Doğru dedi. Özü deyibdir, hə. Onun üçün qadınlar, heç ruhdan düşməyin, lazım olsa. Mən böyünləri hərdən deyirim ki, sülh istəyirəm. Doğrudan da sülh istəyirəm, çünki bizim balalarımız öləcəkdir, bizim uşaqlarımız öləcəkdir, bizim qızlar yenə ərsiz qalacaqdır. Deyirəm ki, torpaqların hamısını qaytarsınlar, sülh ilə qaytarsınlar, qaytarmasalar. Ali komandan desə ki, gedək müharibəyə, valla 78 yaşım var, getməsəm atama lənət. Gedib orada uşaqlara xörək pişirməsəm atama lənət. Ziyə var, nə bilim, Nərminə var, hamısı sevda var, yoxsa inanın hamısının həyatla bağlı, taliyyələri ilə bağlı arzuları sındı, suya düşdü. Müharibə bizə bunu bağışır. Pis əməllər eləmək üçün, pis hərəkətlər eləmək üçün ən mümbit mühit Bakıdır. Orada eləmək olmaz. Mən batalyonu 1992-ci ildə ümumiyyətlə vəziyyət çox gərginləşmişdi. Cəhvə bölgəsində də hər yerdə vəziyyət çox gərginləşmişdi. Və elə bu vaxtı Qadın Hüquqlarının Müdafiə Cəmiyyəti bir bəyanat verdi. O bəyanat rəsmi olaraq televiziyada səsləndi ki, Qadın Hüquqlarının Müdafiə Cəmiyyəti öz fəaliyyətini diyandırır və hər şey cəhvə üçün, hər şey qələbə üçün şüarı ilə fəaliyyətə başlayır. O qadın batalyonunun ilk, hələ məsələn, qaraquşlarından, demək olar ki, ilk üzvlərindən biri mənim. Və o qədər qadın yazılırdı batalyona ki, inanırsınız, 2000-ci qadın yazılanda, mən özüm də yazırdım batalyona, nəsə, 2000-ci qadın artıq yazılırdı ki, 2000-ci qadın yazılmışdı. Və bu qadın batalyonu, nə bilim valla, həmişə bizdə, demək, bizi həmişə saxı özümüzdən olan baltalar vurub. Hər cəhətdən, Radə xanım, ay Radə xanım, hər sahədə, hər cəhətdən, istər sosial sahə olsun, istər cəhvə bölgəsi olsun, safı özümüzdən olan baltalar bizə həmişə vurur. Və ona görə də biz bu belə bir vəziyyətə düşmüşük, torpaqlarımız işğal altındadır, qadınlarımız əsirlikdədir və s. İlhamə Quliyevanın gəlib ora yazdığı... Gəlib həmin qadınların əllərini öpürdülər, siz niyə gedirsiniz, biz ölməmişik ki, biz gedəcəyik deyə, cəhvə bölgəsində cəhvəyə vuruşmağa biz gedəcəyik deyə bizə müraciət edirdilər. Qadın batalyonunun yaranmasında əsasən məqsəd nə idi? Cəhvə bölgəsində tibb bacılarına çox ehtiyac vardı. Birinci növbədə kurslar təşkil edib tibb bacıları hazırlamaq və cəhvə bölgəsinə göndərmək. İkinci növbədə kəndlərdən köçmələr başlamışdı. Kəndlərdə köçmələrin, qəsəbələrdə, kəndlərdə, rayonlarda köçmələrin qarşısını almaq idi. Və eyni zamanda orada olan əsgərlərimizin yanına getmək, onların əhval-ı ruhiyyəsini öyrənmək, onlara mənəvi və maddi dəstək olmaq idi. Bizim batalyonda ümumiyyətlə, bəlkə Profesor Şövkət Tağıyanı hamını sanıyırsınız. Profesor Şövkət Tağıyan kimi qadın vardı, ona əməkdar həkim Xalidə xanım kimi qadın vardı, ondan sonra Əzizan adı yəqin hamınızı tanıyırsınız, 20 yanvar şəhidi Cavadın anası Əzizə ana var idi orada, Allah rəhmət eləsin, ölənlərə Allah rəhmət eləsin, qalanlara can sağlığı versin. Hətta Xocalıdan, müəllim lazım olanda, bizim Rəfiqa xanım vardı, Rəfiqa xanım könüllü surətə Xocalıya müəllim getdi. Demək olar ki, ən aşağı səviyyə ali təhsil idi. Ali təhsildi qadınların damısı. Allah, belə hiç ali təhsili olmuyor. Olmayan qadınlar da var. Bu adam gəlir cəhbiyyə. Bunu sən nə gün dilin qutarır, boşanmış arvatlar, bu söz. Təbliğat təşviqat. Şöbəsi işlədi və bir günün içərisində 5-6 maşın üzülürdü və hər maşına 6 yer, nə qədər qadın gələndə Şəhvət başında dedi ki, keçin deyil. Və səbirdin ki, mən nə alasın bu vaxtı?
Bizim qadınlar çox qəhrəmanlardır. Xanım, indi isə biz sözü Cümayiba Rüxsarə Qarabağın tutusuna veririk. Buyurun siz də özlərinizi. Xahiş edirəm qısa şəkildə. Bu mövzuda danışmaq çox ağırdır. Novella xanım yetərincə, Rada xanım da yetərincə dedi. Yəni, o hadisələrin ilk cavabını verməyimə baxmayaraq, mən meydan hərəkatında aclıq eləyəndən sonra mən artıq bilmişəm ki, qadını əzmək, qadına ləkə yapmaq nə olan şeydir, mən onu meydanda da görmüşəm. Amma bugün Cümşüq Nureyev kimiləri düşünənlər varsa, bircə sözüm var olaraq. Sənin evində anan da var, bacın da var, qızın da var, gəlinin də var. Onlara ləkə yaxa bilirsənsə, çıxıb Azərbaycan qadına ləkə yaxarsan. Bu sözü efirdən də demişəm və bugün də bu sözümün üstündəyəm. Azərbaycan qadına Cümşüq Nureyev kimiləri kimsə ləkə yaxacaqsa, bugün də həmən eyni sözü, eyni cavabı alacaq. Mən Cümayiba Rüxsarə, Bayraməli qızı, Qarabağın tutusu, meydanda aclıq eləyəndə, Refletov həbsxanasının qabağında, gedib o siyasi məhbusları Azərbaycana gətirəndə, səni kimiləri və müharibədə ixtibatçı olaraq, yəni məndən öncə gedənlər var, yəni əlil oğullar ixtibatçı kimi gedən Azərbaycanda xanım qız mənim. Ancaq mən onun üçün getməmişdim, mən insanları həyata qaytarmaq üçün getmişəm. Burada olan hər bir döyücü bacılarımızdır. Yaxşı-yaxşı baxın, onların nakam məhəbbətləri. Onların əlində ölən əskərlər, onların əlində ölən afserlər, sənin qardaşın, sənin atan, sənin necə deyim, oğlun saymırsansa və bugün mən buradan sizə yenə üzümü tutub deyirəm. Cümşüq Nureyev kimi düşünən insanlar nə zaman yenə olacaqsa, onlara bircə söz deyiləcək. Evdə ananın bacını taxtalayan adam bizi siz taxtalaya bilməzsiniz. Biz öz oğullarımıza güllə atdılar. Baxın orada ölənlər kimlərdir. Bugün Xoşqədəmin verişində də həmən ermənidə, erməni dilini bilən, erməniyə ana deyən oğul bugün həmən hadisələrdə ölüb, ortalığa hələ gətirib çıxarda bilmirlər. Zaman-zaman bizi əzdiniz, yetər. Nə olar, kişilər bizi başa düşsün ki, Azərbaycan qadınına, Azərbaycan anası sizi dünyaya gətirən biz qadınları, biz qadınların ürəyini qırmayın. Buradan bircə kəlmə Cümşüq Nureyevə deyirəm, əgər bir də haradasa səhv edərsənsə, sən Azərbaycanı tərk edə. İndi isə söz Araz Musayev 9 qat dünya çempionu, 3 qat Avropa beynəlxalq və əmək idman ustasına verilir. Buyur Ənvəroğlu, Azərbaycan Respublikası şəhid ailələrinə, qayğı cəmiyyətinin sədrinə söz verilir. Buyurun Müşfiq müəllim. Çox sağ olun. Onun bizi sağ olun. Mənə bura dəvət etdiyiniz üçün Milli Hüquq Evinin rəhbərliyi salamlayıram. Yəni siz bugünləri hiss edəməlisiniz ki, Cümşüq Nureyevi bugünləri siz bu sözlə populyardır. Bu populyarlıq ona bəlkə də qazandı ki, belə söz dedi, populyar oldu. Amma bizi siz belə məclislərə yox, Qarabağda, Cıdır düzündə sizlərə söz demək, yəni Azərbaycan qadını, kim bu qəhrəman oğlanları, həmşə bataryonda bir yerdə olub və bataryonda üzv olub. Evliyəm, yəni həyatda da ölü kimi bir insanam. Bunu başa düşmək olar. Yəni bu sözü deyilsə... Hizmət eləməsin, ayrıq. Bəli, bir var oxuyasan doğrudan da müqamı, xarşınız dikimi. Bir də var ki, gedəsən səsinin yoxdur. Onun üzvü qəbəhətindən böyükdür. Mən Rüxsarəyə də yazdım ki, ağlama sözünü deyil. Cümşüqə sual verən olmadı ki, nəyin əsasında sən qərara gəldin ki, Rüxsarəyə qadınlar üzr istəyəm. O söhbətin kökünü bilən yoxdur. Mən Ləqmin Abbas Quriyeva ilk könüllü 90-cı illərdə körpü uşağımla, burada bir çoxlu deyir ki, mənim uşağım içi gerinmirdi. Uşağım götürüb birbaşa ərmin paveskası ilə. Müharibədən qorxub qaçan ərmin paviskası ilə mən getmişəm döyüşə. Mən bugün istədiyim bilirsiniz nədir, mən konkret deyəcəm, biz nalınları qarnımız toxdur. Əsas bir şey var ortalıqda, bizim şərəfimizin xasiyyətimizlə oynayırlar. Biz ailələri tərəfindən boynuzlananlarıq. Bizim ailəmiz, nəslimiz, kökümüz, yaxınlarımız, qohum-əqrəbə bizim döyüşə getməyimizi bəyənmir. Qalmış nəqiyyatlar. Bugün hər yerdə biz danlanırıq. Mən demək istəyirəm ki, Cümşüdü, mən şəxsən öz ünvanına deyirəm.
Cümşüdü mən Nərminə erməni deyib dərsini boğazından çıxardaram. Onun üzürü bizə lazım deyil. Bugün əmr versin, erməninin kötüyünü də qaçmağa bizim hünərimiz də var, gücümüz də var. Bugün qadın deyib kimsə bizi taftalamasın, bizim şərfimizlə, xasiyyətimizlə oynamasınlar. Bizim övladlarımız var. Övladlarımız deyir ki, bugün sizin haqqınızda bu sözlər deyir. Niyə? Biz sizdən medal istəmirik, biz sizdən mükafat istəmirik, alçan istəmirik. Sadəcə qadın adımızı şərəflə, qeyrətlə qorunmuşuq, vətən yolunda canımızı qoymuşuq. Bugün də gəlmişik, bizə dəyməyin. Bizə dəyməyin. O deyirlər, ey canavar. Biz canavar kimi bir şey. Amma düşdüyümüz mühitdə özümüzü də idarə edirik. Amma bizim şərəfimizlə, xasiyyətimizlə oynayanlara verəcək cavabımız var. 92-ci ildə gəldilər qadınlar batalyonuna, batalyonların tərkibində olan qadınları yığmaq üçün həmin o cümşü mən Nərminəyə dedi ki, sən gedəcəksən həmin qadınlar batalyonuna. Sonra orada artıq əsli danışdı, mən Nərminə Abasquriyeva, Feruz qızı, cümşüdü söyən qadın mənəm dediyi sözə görə cavabını da alıb. Sizin taylarınız Bakıda gəzirlər, kef eləyirlər, siz döyüşə gəlmişsiniz, döyüşəcəksiniz. Mən də ona dedim ki, səni bir-bir eləyərəm. Mən Nərminə demişəm. Onun sözü var idi, orada iminli məni çağırıydı, mən türmədə yatmıram, mən xarici dövlətdə deyirəm. Niyə bütün qadınların adına bu sözü dedi? Mən də dözmədim, 88-ci ildə hələ ondan da qalmadım. Yanır biz bu hərəkata qoşulduq. Biz də, mən 28-də bir otaqda yaşayırdım. Qafandan yandırılıb, qovlanmış mal tövləsinin vaqon var idi o vaxtı. Malivan o vaxtı qatarla göndərirlər. Bizim qadınlarımızı, uşaqlarımızı Ermənistandan, qafandan o cür göndərmişdilər. Bəli, nə gündə yandırılmışdı daha. Onlara dağ basılmışdı, siqaretlərlə yandırılmışdı. Mən həmin vaxtında 28-də erməni məhəlləsində yaşayırdım. 19 dənə erməni olurdu orada. Biz 2 nəfər Azərbaycanlı olurduq. Paşayevlə mən o məhəllədə yaşayırdım. Paşayev polisi idi, mən isə bir xanım olaraq, yəni vətənin xalqın sevən bir xanım idim. Mən həmin vaxtı bir nənə gətirdim evimə, nəvələri ilə bir yerdə. Gətirdim evinə. Evdə kravatları çölə çıxartdım. Evimiz çox balacaydı, 16 kvadrat idi. Mən yerdən yorğan bir şey sərdim. Bu ermənilər hamısı mənim üstümə qalxdılar ki, sən niyə qaçqını gətirmişsən? Mən sabahı günü mən gedib böyük bir bayraq gətirdim. Azərbaycan bayrağı gətirdim. İradə xanım, Navilla xanım, mən sizi dünyalar qədər istəyirəm. Mən sizin cəsurluğunuzu o vaxtdan bilirəm. Mən Azərbaycan bayrağını gətirdim, orada hamı bilir, o dirəklər taxtadan idi. Mən Azərbaycan bayrağını qırdım ora. Amma bu günləri mən demək istəyirəm, elə tarixlər var ki, onlar hələ açılıb danışılmayıb. Sizə mən qurban olaram. Amma bugünkü günü Azərbaycan bayrağını dikən xanımı ailə qarşıq tutub türməyə saldılar. Yəqin ki, bu hər bir kəsin yadındadır ki, o bayraqları o xanım, İradə xanım, evində dikirdi. Onun ailəsi ilə... Gültəkin ananın evində. Bəli. Gecələr. Özdə gecələr dikilirdi. O, yəni, o bayrağı dikdiyinə görə, o bayraqları hansı əzabla həmin bu cəhbəti, həmin o batalyon adlandırdığı xanımlar o bayrağı, o mitinglərə hansı fasonda keçirdiklərindən də danışsınlar. Niyə danışmırlar? Mən Azərbaycan qadınıyam. Mən bir anayam. Bir evin gəliniyəm. Bir evin nənəsiyəm. Mən heç kimə icazə vermərəm ki, mənim millətimin, mən Xocalı faciəsində Asteviyə çıxmışam, kanaldan danışmışam, Radə xanım,
Özünüz bilirsiniz, ən birinci o qatarda Məlikə işləyib, sən işləmsən. Bugünkü günü bizim Gülzar işləyibdi. Həmin qatarda, o qospitalda deyildi, məktəbdə deyildi, qatarda xidmət eləmişsiniz. Heç əgərləri bunları demirlərsə, mən bütün tarixi yaşamışam, tarixi bilirəm. Yəni, deməyim odur ki, bugünkü günü Azərbaycan qadınına and içmişəm 92-ci ildə ASTV-də kanalda ki, millətimi küçədə qalanını belə, qoymaram ki, ona kimsə toxansın. Mən hələ də indiyəcən öz andımı yerinə yetirirəm. Hələ də indiyəcən öz andımı yerinə yetirirəm. Reqlamentdə fikir. Bilirsiniz, unudmaram. Unudmaram. Ağdama gəldiniz. Həmin qadınları neynədilər? Böldülər bataryonlara. Düzdü, tip bacısı kimi. 8 mart günü bütün qadınlar hədiyə alanda mən göz yaşı tökürəm. Cümşüz, siz kimsiz axı? Kim verib sizə bu səlahiyyəti ki, bütün dünyada qadınlar, döyüşdə olan qadınları baş tacı eləyirlər? Onda belə çıxır ki, bizim zəngəzurumuz, ərəb zəngimiz də, nəbin Xurşud Bayi Natəvanımız da bizim bütün tariximizi belə məhv edirlər. Kimsiz axı siz? Bugün mən 38 yaşında Afqan xərçəngiyəm. 2 dəfə yaralanmışam. Heç bir də mənəviyyət gözləmirəm hökumətimdən. Kimsən? Nəçisən? Mənim bir təklifim var. Uzad danışmayacağım. Yeganə bir təklif odur ki, bu qədər döyüşçü qadınları təhqir eləməyib, bütün Azərbaycan anaları ilə bərabər, bazıları ilə bərabər təhqir eləyib. Zəhmət çəksin, hüquq qarşısında, məhkəmə qarşısında cavab versin. İlk öncə işindən azad olunsun, sonra da bütün qadınlara kompensasiyasını versin. Biz gənc olaraq bizi qoruyan yeganə bir qurğu var idi. Deyirdi ki, sən necə fikirləşirsən ki, bizim Azərbaycan qızlarımız, analarımız, bacılarımız, tələbələr bu ocağa bağlı müəyyən məsələlər var. Mən hər şeyi aça bilmirəm o sahə ilə bağlı, amma o qospitalın kollektivinin yığılmasında, həkimlərin təyin edilməsində və o vaqonun ora çatdırılmasında xanımı elə Azərbaycanın sütunudur. Mən hesab edirəm ki, Azərbaycan xanımı Azərbaycançılıq məfkurəsini